Selamun aleyküm. Her vaxtınız xeyir olsun. Mən Habil Rizvanoğlu Şirov, xoş gördükçü. İndi gedirəm arxana. Görürsünüz yolu. Hesab edin ki, elə bir hesab edin ki, adam deyib, harada gedirəm ama. Maşallah yolun sağı solu yolka, yani yaşıllıq. Bu hər tərəf şıx stolbaları ilə dolu, yani fikirsiz gözəlliyə. Bu heç də paytaxt deyil. Bu paytaxtın 250 km aralıqda Ucar rayonunun Çiğni kəndidir. Burada demək dostumuz olur, gəlmişik. Bunlar da o tərəfdə meşə meyvə ağaclarıdır. Görürsünüz. Maşın burada sərbəst gedir. Niyə? Çünki asfalt, Allah rəhmət eləsin, bir xeyriyyəçi kişi bunu çəkdiribdir yolu. Ta ki trasdan kəndin axırına qədər çəkdiribdir. Belə deyim, insan özü üçün heç deyilmək istəmirdi. Yəni özü üçün nəyi veribdi, Allah veribdi. Allah yani ancaq fikirləşir ki, kim mənim kəndimə gəlsə mənə rəhmət olsun. Mən onun heç nəyi deyiləm. Yəni mən onu şəxsən tanımıram da, evlatlarını tanımıram. Amma bu boyda öz ərazisində burada zavod tikmək istəyirmiş. Zavod, o da ömür vəfa eləmişdi, dünyasını dəyişib. Makaron zavodu tikmək istəyirmiş. Öz hesabına bu ağaçların arxasında görsənir. Böyük bir məscid tikibdir. Dünən də bunu çəkmişdim. Böyük bir məscid tikibdir. Hansı ki, gir namazı qıl, ibadət verə, dualar verə. Gəlirlər, məndən bir gün qabaq, yəni mən 6-cı gün gəldim dünən. Səhər vaxtdan gəlmişəm. Onun, mən gəldim dostum gilə. Gördüm dostum təzə gəlir. Qardaşı oğlanları, qardaşı, nə bilim, yaxınları gəlib. Kətdə yenə məhərəmliyə görə heyvan zat kəstiriblər. Deyirək, hər evə nə bilim, nə qədər evdir burada. 2-3 kənddir. Yəni, o kətdən fırlam kətsəndə bu Çiğni kəndinə. Burada şey edirlər, ehsan verirlər. Niyə? Çünki savab işləyirlər. Dədəsi ölübdür, dədəsi yolunu davam edirlər. Bayrağı görürsünüz, o deyir. Bayraq dirəyi. Park sonra. Ora parkdır. Bura məscidin içidir yenə. Dünən çəkdiyim kimi çəkirəm. Meyvə ağaclardır bunlar. Baxı, məscidə də baxan da var, kim var. Əsas odur ki, insaflı insandılar. Xeyriyyəçi insandır. Bunu tikib gedən. Bu, belə bir şey düzəldiblər ki, o da qalxır səbət kimin. Orada lamıçkalar, zatlar yanında ilə dəyişirlər. Yəni, hökumətdən heç nə gözləmirlər. Hər şeyi özləri edirlər. Yəni, bu xeyriyyətçinin o evladı, evlatları, 4 oğlu var. Qardaşları, nə bilim, qardaşları, maşallah, qardaşları da 4 qardaş olublar. Bu boyda ərazini özünün ərazidir, heç kəsin ərazidir. Yəni, məndə olan məlumat elə almışam bir neçə nəfərdən. Öz ərazində məscid salıb. O tərəfdə məscid bayrağın qışqası görsənir. Bura, bunun məscidin arxa tərəfində, xeyirşər yerinin arxa tərəfində şeydir, poçtu, orada nə bilim, tip məntəqəsidir. Yəni, belə şeylər yaradıb ki, lazımlı şeylərdir. Bura meyvə ağaclardır, görürsünüz necə gözəl. O tərəfdə qəbirsanlıqdır, görürsənir, o tərəfdə qəbirsanlıqdır. Qəbirsanlığa qədər yol çəkibdir, asfalt çəkibdir. Özünün imkanı o qədərdir ki, evlatlar da heç gətirməyə bilərdilər ora, Bakıya, Bakıdan bura. Amma gətirib kişini bura dəfn ediblər. Necə gözəl vüqarla dayanıbdır bu bayraq, hündürlüyünü görürsünüz. Bura kişinin özünün ərazisi olubdur. Burada
park salıbdır, məktəb tikibdir öz ərazisində, 2 mərtəbəli məktəb tikibdir. Yəni insan nəsə edib də, yəni nəsə edib ki, o kişidən sonra mən gəlib burada hər dəfə gəlib namaz qılanda o kişiyə deyirəm Allah onu rəhmət eləsin. Niyə? Çünki heç tanımıram, amma nə dəxli var. Amma kişi iş görüb də burada. Yəni belə, Allah həcəni rəhmət eləsin. Onların Sumqayıt yolunda bazarları var, karvanda nədir, neçə fərərdə yandırıblar oranda. Amma yəni nə demək istəyirəm, kişi xeyriyyatçı adamdır. Nə bilim, cəmaatı dolandıran adam olubdur. Hər bayramlarda zədda gəlib, burada kəsibçisi əl tutublar, ümumiyyətlə hamıya əl tutanırlar. Allah onun o dünyasını versin, nə deyək? Allah rəhmət eləsin ona. Gerində qalanlara da ki, belə bu cür səxavətdə olsunlar, bəs edir. Allah qalanlara rəhmət eləsin, ölənlərə rəhmət qalanlara can sağlayacaq. Görürsünüz, gül çiçək, hər şey var. Maşallah, burada şəhidlər güşəsi var. Şəhidlər güşəsində Mübariz İbrahimov laf yuxarıdadır. Məcidini deyirdən görürsünüz. Mübariz İbrahimov laf yuxarıdadır. Və bu kətdən də şəhidlər var. Mənim dostumun da sinif olaq şəhələ buradadır. Dostumun adı Razimdir, Nicatdır. Yəni biz burada gəlib arada başımızı dincəldirik. Belə. Burada namaz üçün, dəstəmaz almaq üçün yer. Görürsünüz necə gözəl təmiz. Dəsmanlar asılıb. Qulluq var da burada. Bu qədər.